Bugün paytaxtın ümumi təhsil müəssisələrində ilk dərslər Xocalı soyqırımına həsr edilib. Dərslər Azərbaycanın müstəqilliyi uğrunda qurban gedən şəhidlərin və Xocalı qurbanlarının xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. 25 il əvvəl Xocalının sakinlərindən qarşı erməni silahlı birləşmələrinin və Sovet ordusunun 366-cı moto atıcı alayının iştirakı ilə törədilən faciənin dəhşətləri barədə məlumat verilib. Şagirdlər təcavüzkar ermənilərin tarix boyu apardıqları mənfur siyasətdən bəhs edib, işğal olunmuş torpaqlarımızın düşmən tapdağından ən yaxın zamanda azad ediləcəyinə inandıqlarını bildiriblər. Xocalıda vəhşicəsinə qocalara, uşaqlara və analara, atalara vəhşicəsinə hücum etmişdilər, onları öldürmüşlər. Xocalı soyqırımı deyəndə çox kədərləndim. Gözümün qabağında öz yaşıtlarımın, analarımızın, babalarımızın necə haykırdığını gözümün qabağında gəlirəm və çox qəmlənirəm. Mən Xocalıya ədalət istəyirəm. İstəyirəm torpaqlarımızı geri qaytaraq, öz torpaqlarımızı gedək, rahat yaşaya bilək.